Salam dəyərli kanal izləyiciləri. Bugünkü videomuz maqnit sahəsi, maqnit induksiyasına aid olacaq. Deməli, qələmimizi seçirik və başlayaq. Demə bu mövzuda biz nələri öyrənəcəyik, məlumatlar. Sabit maqnitlər nədir, onlar arasındakı qarşılıqlı təsir, cərəyanın naqillər arasındakı qarşılıqlı təsir, maqnit sahəsi induksiyası, cərəyanın yaratdığı maqnit sahəsinin qüvvə xətləri və onların tapılması, qaydaları, məyus sahəsi üçün superpozisiya prinsipi, maqnit induksiya vektorunun modulu, maddənin maqnit xassələri, amper qüvvəsi, e, Lorentz qüvvəsi və onların tapılması ilə bağlı mövzunu izah etməyə çalışacağam. Deməli, birinci başca sabit maqnitlərdən maqnit xassəsini uzun müddət özündə saxlaya bilən maddələrə sabit maqnitlər və ya sadəcə mağnitlər deyilir. Deməli, tərkibi dəmir, polad, nikel, çuğundan ibarət olan cisimlər magnetə cəlb olunur. Ə, e, maqnit şüşə, taxta, plastmas, mis, alüminium, eee, materiallardan hazırlanan cisimləri isə özünə cəzb etmir. Deməli, dəmir, polad, kobalt, nikel kimi cisimləri özünə cəzb edir, taxta, şüşə, plastmas, mis, alüminiumdan hazırlanan düz simətli sə özünə cəzb etmir çünki həm incisinlərin maqnit xassəsi yoxdur. Fizika laboratoriyasında ən çox istifadə olunan maqnitlər düz maqnitlər, U şəkilli və halqa şəkilli maqnitlərdir. Hər bir maqnətdə onun təsirinin daha güclü olan yerləri var və həmin yerlər maqnətin qütbləri adlanır. Hər bir maqnit 2 qütbə malikdir. 1 N bu şimaldır. Şimal. S isə cənub, S cənub. Deməli, burada qeyd edirik. S cənub qütbüdür. Deməli, təcrübələr göstərir ki, verilmiş maqnetin neçə hissəyə bölünməsindən aslı olmayaraq alınan hər bir hissənin yenə də 2 qütbü olacaq. Yəni hər bir maqnitin 2 qütbü olacaq, N və S qütbləri. Deməli bu şəkildən də görə bilərsiniz. Məsələn yuxarıdakı maqniti, böyük maqniti 2 hissəyə bölsək, deyək ki yuxarıdakı maqnitin sol tərəfi N-dirsə, bölündən kiçik hissələrdən hər birinin sol tərəfi N qütbü olacaq. Sağ tərəfi S-dirsə, alınan hər bir kiçik maqnitin də sağ tərəfi S olacaq. Bu şəkildə digər qütblərin də ə adlarını müəyyən etmək olar. Qeyd hissəsinə diqqət edin. Məsələn, təbiətdə təkcə müsbət elektrik yükünü tapmaq mümkündür. Təkcə mənfi yük tapmaq mümkündür. Bir qütblü maqnit isə yoxdur. Yəni təbiətdə təkcə en qütblü olan maqnit yoxdur. Təkcə S qütblü maqnit, bir qütblü olan maqnit yoxdur. Demək, maqnitlər bir-birlə qarşılıqlı təsirdə olur. Eyni adlı qütblər bir-birini itəliyir, müxtəlif adlı qütblər isə bir-birini cəzb edir. Yəni eyni adlı qütblər bir-birini itəliyir. İki qoçun başı bir qazanda qaynamaz. Belə yadda saxlaya bilərsiniz. Məsələn, S ilə S bir-birini itəliyir. N ilə N bir-birini itəliyir. Müxtəlif adlı qütblər isə bir-birini cəzb edir. Aşağıdakı şəkildə görürsüz, S və N qütbləri bir-birini cəzb edir. Sabit cərəyanın naqillərdə özlərinə eee maqnitlər kimi aparılırlar və onlar arasında maqnit qarşılıqlığı təsir qüvvəsi mövcuddur. Sadəcə burada nəyə diqqət etməli? Paralel götürülmüş iki elastik naqirdən axan cəryanın istiqaməti eyni olanda naqillər arasında cəzb etmə, əks istiqamətdə olduqda isə dəf etmə, yəni itələmə qüvvələri meydana çıxır. Aşağıdakı şəkildə onu göstərəcəyik. Bu maqəllər cəryanının naqilə arasındakı qarşılıqlı təsir qüvvələri Newtonun 3-cü qanununa görə bir-birinə bərabərdir. Naqildən axan cəryan şiddətlərinin hasilindən düz naqillər arasındakı məsafədən isə tərs asılıdır. Yuxarıda dedik ki, naqildən axan cəryanlar eyni istiqamətdə olduqda, məsələn, I1 və I2 yuxarı istiqamətdə axır, onda bu cəryanlı naqillər bir-birini cəzb edir. Cəzb Əks istiqamətlidə olduqda isə bunlar bir-birinin məniy etərləyir. Və eyni qüvvə ilə. Bu qüvvələrin modulları nisbəti 1-ə bərabər olur. Maqnit sahəsi, maqnit sahəsinin induksiyası. Ə bilirik ki, sükunətli olan elektrik yükləri öz ətrafında elektrik sahəsi yaradırlar. İstiqamətlənmiş hərəkət edən yüklər isə həm elektrik sahəsini, həm də maqnit sahəsini yaradır. Deməli burdan deyə bilərik ki, maqnit sahəsi hərəkətli olan, yəni hərəkət edən yüklərin yarattdığı materia növüdür. Maqnit sahəsinin xar qüvvə xarakteristikası B maqnit induksiya vektorudur. Deməli maqnit induksiya vektorunun istiqaməti necə təyin olunur? Maqnit induksiya vektorunun istiqaməti magnit əqrəbi vasitəsilə təyin olunur. Və maqnit əqrəbinin demişdik ki, iki qütbü var da, N şimal və S cənub. Maqnit əqrəbinin N qütbü verilmiş nöqtədə, hər hansı bir nöqtəyə verilə bizə, həmin nöqtədə maqnit induksiya vektorunun istiqamətini göstərir. Deməli, bura diqqət edirik. N qütbü verilmiş nöqtədə maqnit induksiya vektorunun istiqamətini göstərir. Deməli, yerin maqnit sahəsinin qüvvə xətlərinin istiqaməti kompasla müəyyən olunur. Maqnit sahəsini gözlə görmək mümkün deyil, yəni onu əyani təsvir etmək üçün, onun haqqında təsvir yaratmaq üçün maqnit induksiya xətlərindən istifadə olunur. Maqnit induksiya xətləri maqnit sahəsinin elə xətləridir ki, bu xətlərin hər bir nöqtəsinə çəkilmiş toxunan Həmin e, nöqtədə B maqnit induksiya vektoru ilə üst üstə düşürlər. Deməli, elektrostatik sahədən, yəni sükunətli olan yüklərin yaratdığı sahədən fərqli olaraq, maqnit sahəsinin qüvvə xətləri qapalı xətlərdir. Bu bura bir fərqlidir işarəsini qoyuram. Maqnit sahəsinin qüvvə xətləri elektrostatik sahənin qüvvə xətlərindən fərqlənir. Maqnit sahəsinin qüvvə xətləri qapalı xətlərdir. Qüvvə xətləri qapalı olan sahəyə burulğanlı sahə deyilir. Deməli, qüvvə xətləri qapalı olan sahə burulğanlı sahədirsə və maqnit sahəsinin qüvvə xətləri qapalıdarsa, onda maqnit sahəsi necə sahə olacaq? Burulğanlı sahə olar. Deməli, düz maqnitin induksiya xətləri, düz maqnitin induksiya xətləri Deməli, xaricdə N qütbündən çıxır, daxilində isə S-dən N-ə olur. Xaricdə yenə təkrarlayım, N-dən çıxır, S-ə daxil olur. Daxilində isə S-dən N-ə yönəlir. Aşağıda düz və nal şəkildə maqnit mağnetik, sahəsinin, yəni maqnitin qüvvə xətləri təsvir edilib. Burada şəkildən görürsüz ki, N və qırmızı rəngdə olan göstərilən N qütbüdür. Qüvvə xətləri N-dən çıxır. Ya sudan idi olan S qütbüdür, qüvvə xətləri S-ə daxil olur, daxilində isə S-dən N-ə doğru yönəlir. Deməli, bəzən şagidlər çox vaxt soruşurlar ki, müəllim bu aşağıdakı U şəkilli maqnitin daxilində niyə eee S-dən N-ə olmur? Çünki şagidlər burada nəyə diqqət eləmirlər? Bax bu hissə qırmızı ilə göstərdiyim hissə və ya bu kənarlar. Bunlar maqnetin xariciidir, dəyəriniz dəyərlər. Maqnetin daxilində S-dən N-ə deyəndə, maqnetin daxilində deyəndə bu hissə maddənin olduğu hissə nəzərdə tutulur. Yəni xaricdə N-dən çıxır, S-ə daxil olur. N-dən isə daxildə isə S-dən N-ə daxil olur. Bu ə, nal şəklində maqnetin arasında, yəni orta hissələrində təxminən qüvvə xətlərinin sıxlığı eyni olduğuna görə burada bir cins sahə yaranır deyə bilərik. Deməli, burada eyni qütblər olanda necə olur, əks qütblər, müxtəlif qütblər olanda necə olur, qüvvə xətlərinin şəkillərinə baxa bilərsiniz. Cərəyanlı naqilin yaratdığı maqnit sahəsinin qüvvə xətlərinin istiqamətini ya sağyevli burğu qaydası ilə, ya da sağ əldən istifadə etməklə tapa bilərsiniz. Maqnit induksiyasının istiqaməti maqnit əqrəbinən istifadə etmədən iki qayda ilə təyin edilə bilər: sağ əl qurğu qaydası və sağ əl qaydası. İndi düz cəryanlı naqilin, sonra dairəvi cəryanlı naqilin və cərayanı sarğacın maqnit induksiya vektorunun istiqamətinin tapılmasına baxacağıq. Deməli, cərayanı düz naqilin yaratdığı maqnit indukseur vektorunun istiqamətini sağ əlvi qaydası ilə necə təyin etmək olar? Əgər burğunun irəllənmə istiqaməti burğunu, bax bu burğudur. Burğu bura aşağısı isə onun dəstəyidir. Burğunun dəstəyi, dəstəyini tuturuq, fırladırıq. Əgər burğunun irəllənmə istiqaməti bura sürət kimi göstərim, irələdiyini göstərmək üçün Qurğunun irəliləmə istiqaməti cərəyanla eyni istiqamətdədirsə, onda dəstəyin fırlanma istiqaməti, deməli, ee maqnit induksiya vektorunun tapılması üçün bizə kömək eləyəcək. Necə ki, çevrə üzrə bərabər sürətlə hərəkətdə sürət çevrəyə toxunurdu. E, burada dəstək fırlanan zaman bir çevrələr əmələ gətirir, çevrələr cızır və verilmiş nöqtədə induksiya vektoru, deməli, ə çevrəyə toxunan istiqamətdə yönəldir. Ə cəryanın düz naqilin maqnit induksiya vektorunun istiqamətini sağ əl qaydası ilə də təyin edə bilərik. Belə təsəvvür eləyin ki, sağ əlin baş barmağı, sağ əldə bu, sağ əl. Sağ əlin baş barmağı naqildə axan cəryan istiqamətində olsun. Onda bükülmüş bu 4 barmaq Həmin nöqtədə maqnit induksiya vektorunun istiqamətini göstərir. Deməli, yenə təkrirləyirəm, baş barmaq, sağ əlin baş barmağı cərəyan istiqamətində, bükülmüş 4 barmaq isə maqnit induksiya vektorunun istiqamətini göstərir. Deməli, ə, araşdırmalar göstərir ki, cərəyanı düz naqilin maqnit induksiya xətləri ona perpendikulyar olan müstəvilərdə qapalı konsentrik çevrələrdən ibarətdir. Yəni asanlıqla tapmaq istəyirsinizsə bu yoldan da istifadə edə bilərsiniz ki, e, deməli cərəyanın axma istiqaməti oxun oxun sağ tərəfi x olur, sol tərəfi isə nöqtə. Məsələn birini ayrıca belə göstərə bilərik ki, cərəyan tutaq yuxarı axır. Elə sağ tərəfdəki şəkildə görünür. Deməli cərəyan yuxarı axır. Bu oxun sağ tərəfi x sağ tərəfi x, sol tərəfi isə nöqtə olub. Oxum sağ və sol tərəflə. Bu rahat tapılma yoludur. Deməli, nöqtə maqnit induksiya vektorunun şəkil müstəvisinə perpendikulyar olmaqla bizə, yəni müşahidəçi doğru yönəldiyini göstərir. X isə maqnit induksiya vektorunun müstəviyə perpendikulyar və bizdən müstəviyə doğru olduğunu göstərir. Deməli, aşağıdakı 2 şəkildə, məsələn, burada 1 2 deyək, fərqləndirmək üçün. 1-ci şəkildə görürük ki, burada i yazılıb, yanında isə çevrənin içərisində nöqtə göstərilib. Bu cəryanlı naqilin enkəsidir və nöqtə cəryanın bizə doğru axdığını göstərir. Cəryan bizə doğru axırsa, baş barmağımızı sağ əlin baş barmağına özümüzə tərəf yönəldirik. Bükülmüş barmaqlar isə verilmiş nöqtələrdə induksiy vektorunun istiqamətini göstərir. Əgər cəryan X şəklində göstərilibsə, yəni cəryan bizdən löyfəyə axırsa, sağ əlin baş barmağını löyfəyə tərəf və ya ekrana tərəf tutursuz. Bükülmüş 4 barmaq isə verilmiş nöqtədə induksiy vektorunun istiqamətini göstərir. Qısacası, cəryan bizə tərəf axırsa, saat əqrəbinin əksinə burursuz əlinizi. Əgər cəryan bizdən löyfəyə doğru axırsa, saat əqrəbinin hərəkəti istiqamətində burmaqla tapa bilərsiniz. İndi isə dairəvi cərayanın naqlin maqnit sahəsinə baxaq. Maqnit əqrəbi olmadıqda, dairəvi cərayanın maqnit sahəsi induksiyasının istiqamətini sağ əl yaxud sağ yivli burğu qaydasından istifadə etməkla tapmaq olar. Deməli, burada da şəkilləri görürsüz, şəkildə əlin tutulma vəziyyətləri yenə eyni qaydanı tətbiq edə bilərsiz. İstəsəniz burada yenə sağ əlin baş barmağını cəryan axma istiqamətində tuta bilərsiniz. Bükülmüş barmaq isə verilmiş nöqtədə induksiya vektorunun istiqamətini göstərir. Təsəvvür edin ki, bu basketbol ə, səbətidir. Sağ əlinizi baş barmağınıza tutursunuz cəryan axma istiqamətində. Dörd barmaq səbətin içərisində, əgər cəryan bu şəkildə göstəldiyi kimi ə, soldan sağa tərəf axırsa, İçəridə 4 barmaq yuxarı yönəlir. Deməli, induksiy vektoru yuxarı istiqamətdə yönəlir. Deməli, burada dairəvi cərayanda da sağ əlli burğu qaydasından istifadə etmək olar. Burada nə deyirik? Dəstəyin fırlanma istiqaməti cərəyanın axma istiqamətində olarsa, dəstəyin fırlanma istiqaməti, bax dəstəyin fırlanma istiqaməti cərəyanın axma istiqamətində olarsa, Vurğunun irəliləmə istiqaməti maqnit induksiya vektorunun istiqamətini göstərir. Burada da cərəyan saat əqrəbi istiqamətində axırsa, içərisində maqnit induksiya vektoru bizdən şəkil müstərisinə perpendikulyardır, x ilə göstəririk. Çöl tərəfində isə, çöl tərəfində isə ə, bizə doğru yönəldir. Onu da nöqtə şəklində göstərərik. Ə, sağ tərəfdəki şəkli baxırıq. Cərəyan saat əqrəbinin hərəkətinin əksinə axırsa, içəridə maqnit induksiya vektoru şəkil müstəvisinə perpendikulyar olmaqla bizə tərəf, çöl tərəfində isə x şəklində olacaq. Yəni bizdən şəkil müstəvisinə perpendikulyar istiqamətdə olmaqla. Gəldik cəryanlı sarqaçın maqnit sahəsinə. Dəmir içlikli sarqaç elektromaqnit adlanır. Düz modeldə olduğu kimi, cəryanlı sarqaçın maqnit sahəsini də Neçə qütbü olacaq? Təbii ki, 2. Şimal N şimal və cənub S. Sağazın qütbləri onun kənarlarında yerləşir. Təbii ki, sağazın qütbləri onun kənarlarında yerləşir. Cərəyanlı sağazın maqnit sahəsinin qütbləri də sağ əl yaxud sağ yürü bu qaydəsi ilə təyin oluna bilər. Burada nə edirsiniz? Dəyərli izləyicilər, sağ əlinizin baş barmağını B induksiyasını tapmaq üçün istifadə edə bilərsiniz. Bu sağ əzdən dolaqlardan axan cərəyanlar bizim 4 barmağımıza oxşadığına görə, 4 barmağınızı bükmüş 4 barmaq cərəyan istiqamətində olarsa, sağ əlin 4 barmağı. Deməli, bu baş barmaq B maqnit induksiya vektorunun istiqamətini göstərir. Yəni baxılan şəkildə B induksiya vektoru sağ tərəfə yönəlir. Deməli, qüvvə xətləri də N-dən çıxır, S-ə daxil olur. Deməli, indi isə maqnit sahəsinin superpozisiya prinsipi haqqında danışaq. Eee, deyirik ki, hər bir cərəyanlı naqil öz ətrafında maqnit sahəsi yaradır. Əgər fəzada bir yox, bir neçə naqil, cərəyanlı naqil maqnit sahəsi yaradırsa, deməli verilmiş nöqtədəki yekun induksiy vektoru ayrı-ayrı cərəyanlı naqillərin yaratdığı maqnit induksiy vektorlarının həndəsi cəminə bərabər olur. Necə ki biz dinamikanı keçəndə əvəzdəyici qüvvəni tapırdıq. Deyirik ki, əvəzdəyici qüvvə cisma e anında eyni nöqtəsinə təsir edən qüvvələrin həndəsi cəminə bərabərdir. Burada isə deyəcək ki, yekin induksiy vektoru ayrı-ayrı cərəyanların yarattdığı maqnit induksiy vektorlarının cəminə həndəsi cəminə bərabər olur. Baxaq, burada 2 dənə cərəyanlı naqil götürülüb və Naqillərdən axan cərəyanlar şəkil müstəvisindən bizə perpendikulyar doğru yönəlib, çünki nöqtə şəklində göstərilib. Deməli, bunlara tək-tək baxa bilərsiniz. Məsələn, deək ki, e, görün burada balaca bir şəkildə göstərməyə çalışaq. Deək ki, naqirdən axan cərəyan bizə tərəf gəlir, i cərəyanı. M nöqtəsi də təxminən buralarda bir yerdədir. Və e, cərəyanın naqirin ətrafında biz çevrə çəkirdik. Cərəyan bizə tərəf axırsa, demişdi ki sağ əlimizi saat təqrəbinin əksinə bururuq. Və bu, bu nöqtədə çevriyə toxunan şəkil. Bura da bir B1 deyək, B1. Bu I1 cəryanının yaratdığı magnet induksiya vektorudur M nöqtəsində. Deməli, sonra başqa rəngləndə digərini də göstərərək demək burada da I2 cərayanı var. Cəryan bizə doğru axır. Yenə saat əqrəbinin əksinə fırladırıq. Əlimizi, demək burdan da həmin nöqtədən başqa bir çevrəni keçirirəm. M nöqtəsində çevrəyə toxunmanı qeyd edirəm. Bura da yazıram B2. Deməli B1 sol yuxarı küncə doğru deyək, B2 sol aşağı küncə doğru yönəlir. Onda bunların əvəzleyicisini tapmaq üçün bu vektorlar üzərində paraqram qururuq paralelogram və yekin induksiya vektoru B ans tərəfə yönəldi, sol tərəfə yönəldi. Bunu bir neçə nümunələrə çəkməklə özünüz də həll edə bilərsiniz. Demə biz davam edək. Maqnit induksiya vektorunun istiqamətini tapılmasına baxdıq. Bəs maqnit induksiya vektorunun modulu, ədədi qiyməti necə tapılır? Maqnit sahəsinin induksiya vektoru Adından da göründüyü kimi vektorial kəmiyyətdir. Onun modulu maqnit sahəsinə gətirilən sınaq cərəyan elementinə təsir göstərən maksimal qüvvə ilə xarakterizə edilir. Burada cərəyan elementi dedikdə cərəyan şiddətinin naqilin aktiv uzunluğuna xası nəzərdə tutulur. F isə maqnit sahəsi tərəfindən cərəyan naqilə təsir edən maksimal qüvvədir. Sonra isə onun adına deyəcək amper qüvvəsi. Deməli Ə magnet induksiya vektorunun modulu BC də vahidi, daha doğrusu, vahidi Tesladır, T kimi yazılır. 1 Tesla nəyə bərabərdir? Newton bölünsün amper vurulsun metr. BC-də əsas vahidlərlə ifadəsini tapmaq üçün Newtonun açılışını yazırıq və ən sonda alınır kiloqram bölünsün amper vurulsun saniyənin kvadratı. Burada əlavə olaraq göstərmişik ki, sonsuz uzun naqirin Vakumda yaratdığı magnet induksiya vektorunun modulu B = μ0 I / 2π şəklində tapılır. Dairəvi cəryanlı naqilin vakumda yaratdığı induksiya vektoru isə μ0 I / 2R şəklində tapılır. μ0 I μ0 buradan maqnit sabitidir. Qiyməti 4π 12.7 N/A²-dır. Burdan sizə çatdırmaq istədiyim nədir? Magnit induksiya vektoru, yəni cərəyanın yaratdığı magnit induksiya vektorunun qiyməti bu sahəni yaradan cərəyan şiddətinin qiymətindən düz asılıdır, naqildən olan məsafədən isə tərs asılıdır. Bir nümunə göstərsək, deyək ki, düz sonsuz uzun düz naqil göstərilib, onun ətrafında göstərilən nöqtələrdə Uyğun olaraq maqnit induksiya vektorlarının qiymətini müəyyən edim. Burada 1 nöqtəsi olsun, 2 nöqtəsi olsun, bura da olsun 3 nöqtəsi. Burdan görürük ki, düz xəttəyə naqilin ətrafında yaranan maqnit qüvvə xətləri ona perpendikulyar müstəvi üzərində yerləşir. Naqildən 1 nöqtəsinə qədər olan məsafə bərabərdir 2 nöqtəsinə qədər olan məsafəyə. 3 nöqtəsinə qədər olan məsafə isə daha böyükdür. Yəni R 3 > r2 = r1. Yuxarıda da göstərdik ki, r böyük olanda, artanda b-nin qiyməti isə azalır. Ən uzaqda olan nöqtə 3 nöqtəsi olduğuna görə, onun b-si ən kiçik olur. b3 < b2 = b1. Bunları da müqayisə edə bilərsiniz. Geldik maddənin maqnit xassələrinə, maqnit nüfuzluğu. Birtəz mühitdə maqnit induksiya vektorunun modulunun vakumdakı maqnit induksiya vektorunun moduluna neçə dəfə fərqləndiyini göstərən kəmiyyətə mühitin maqnit nüfuzluğu deyilir. Deməli, bunu necə təsəvvür edə bilərik? Deyək ki, bir cərəyanlı sarğacdır, içərisində içlik yoxdur. Bir də içərisində içlik olan sargac verilib. Əgər içərisində içlik varsa, deməli maqnit sahəsinin qiyməti ə, vakumdakından fərqlənər. Deməli, içəridəki maqnit induksiya vektoruna B deyərək, yəni içlik olmadıqda cəyyanın maqnit induksiyasına isə B0 deyək. Deməli, B-nin B0-dan neçə dəfə fərqləndiyini göstərən kəmiyyətə mü deyirik münə nə bu maqnit nüfuzluğu. Vahidi də yoxdur. Vahidsiz kəmiyyətdir. Burada içlik daxil etdirdik. İndi isə onu demək istəyirəm ki, maqnit sahəsini dəyişmə qabiliyyətinə malik olan maddələrə maqnitliklər deyilir. Bunun içərisinə daxil etdiyimiz bu içlik maqnitikdir. Maqnitikdir. Yəni maqnit sahəsini dəyişə bilər. Adətən dəmir ola bilər. Əsasən dəmir verilirlər. Bu maddədə deyilir ki, maqnitlər adlanır. Maqnitlər maqnit nüfuzluğunun qiymətindən əsl olaraq 3 yerə ayrılır: feromagnitlər, paramagnitlər və bir də diamagnitlər. Bunu şagidlərə yaxşı yadda saxlaması üçün bu elementləri sözə oxşadıb yada saxlamağı tövsiyə edirəm. Məsələn, ferromagnetlərin mü 1-dən çox böyükdür. Yəni bu o deməkdir ki, B B 0-dan çox böyükdür. Məsələn, bunu belə yadda saxlayırlar: Qadan alın Feniko. Burada gadolinyum, feriyum, nikel, kobalt. Sonra tara magnetlərdə mü 1-dən böyükdür. Burada da bir sözə oxşatmışıq. Məsələn, Alyona bu qız adıdır. Yadda saxlamaq daha asan olur. Üçüncü düvə kinayəyə şəkildə deyək də, kasıbın olanından qızıl, gümüş, mis və sair. Bunu bu növbə şəkildə yadda saxlamaq çox asan olur. Hər bir feromagnit üçün Curie temperaturu adlanan temperatur həddi mövcuddur. Maddənin temperaturu Curie temperaturundan böyük olduqda o feromagnit xassəsini itirib paramagnetə çevrilir. Məsələn, dəmir üçün Curie temperaturu 769 dərəcə C-dir. Yəni dəmir 800 dərəcəyə qədər qızdırıldıqda o maqnətsizləşir. Bunu da qeydinizdə saxlamaq məsləhətdir. Deməli, amper güvəsi və tətbiqləri. Cəryanlı naqil bir cismin mayın sahəsinin induksiyə xətlərinə perpendikulyar və ya bucaq altında yerləşdikdə maqnit sahəsi ona müəyyən qüvvə ilə təsir göstərir. Yenə təkrir edirəm, cəryanlı naqili mayın sahəsinə gətirdikdə bir haldan başqa, yəni paralel yerləşdiyi haldan başqa istənilən halda buna maqnit sahəsi təsiri göstərilir. Maqnit sahəsinin cərəyanlı naqilə göstərdiyi təsir qüvvəsi amper qüvvəsi adlanır və istiqaməti sol əl qaydası ilə təyin olunur. Sol əl qaydası belə ifadə olunur. Sol əlimizi elə tuturuq ki, sol əl B induksiya vektoru ovuca daxil olsun. Deməli Sol əlin düzünə açılmış 4 barmağı, 4 barmaq cəryan istiqamətində olsun. Bu zaman 90 dərəcə açılmış açılmış baş barmaq baş barmaq amper qüvvəsinin istiqamətini göstərir. Yenə təkrarlayiram. Sol əl ələt furu ki, B ovuza daxil olsun. 4 barmaq cəryan istiqamətində yönəlsin. Onda 90 dərəcə açılmış baş barmaq amper güvəsinin istiqamətini göstərər. Deməli, bu şəkildən də ə, öz əlinizi tutmaqla uyğunlaşdırıb yoxlaya bilərsiz. Məsələn, 2 qütbü göstəlib maqnitin N qütbündən S qütbünə maqnit induksiya vektorlarını çəkirsiz. Sol əlinizlə tutursunuz ki, oxlar oyunca daxil olsun. 4 barmaq i cəryan istiqamətində Bu zaman 90 dərəcə açılmış başparmaq amper qüvvəsinin istiqamətini göstərir. Amper qüvvəsinin qiyməti BIL sinus alfa düsturu ilə təyin olunur. Burada F amper qüvvəsidir. I e, cərəyan şiddətinin qiymətidir. B maqnit induksiya vektorunun modulu, L naqilin maqnit sahəsindəki hissəsinin uzunluğu. Buna aktiv uzunluq deyilir. Aktiv uzunluq. Yəni Hansı ki, maqnit sahəsində yerləşir və ona amper gücəsi təsir edən hissəsinin uzunluğudur. Onu da aşağıda göstərəcəm. Deməli, alfa isə cərəyan istiqaməti ilə maqnit induksiya vektorasındakı bucaqdır. Cərəyanlı naqil maqnit sahəsinin induksiya vektoruna paralel yerləşərsə, paralel olması üçün şəkildə görürsüz. Baxın, burada bucaq 0 dərəcədir. Yəni B ilə I eyni istiqamətdedir. Aşağıda isə alfa 180 dərəcədir. Yəni cərəyan maqnit induksiya vektorunun əksinə yönəlir. Burada da həmçinin e, x ilə göstərilib induksiya vektoru. Induksiya vektoru bizdən lövhəyədir, cərəyan da bizdən lövhəyə doğru axır. Burada alfa 0-dır. Aşağıda isə alfa 180 dərəcədir. Alfa 0 və ya 180 dərəcə olarsa sinus 0 alır. Bu zaman Cərayanlı maqilə amper güvəsi təsir etmir. Bəs nə zaman amper güvəsinin qiyməti maksimum olar? Deməli, alfa 90 dərəcə olarsa, sinus 90 1-ə bərabər olur. Amper güvəsi maksimum qiymətini alır. F amper bərabərdir B I L hasilinə. Burda da şəkillərdən görə bilirsiniz. Deməli, B x şəklində göstərilir. Sol əlimizin üstünü qoyuruq x-in üzərinə. Sol əlinizi qoyursunuz x-in üzərinə. Siz də, eee, videonu izləyərkən öz əlinizi tutup baxa bilərsiniz. Sol əlin üstü x-in üzərində. Dörd barmaq cərəyan istiqamətində, yəni bir, ən yuxarıdakı şəkildə sağ tərəfə 90 dərəcə açılmış baş barmaq sizə amperi göstərir. Aşağıda da eyni ilə, bu dəfə cərəyan sol tərəfə axır. Yenə əlinizin üstünü qoyursunuz. Dörd barmaq isə sol tərəfə, baş barmaq aşağı yönəlir amper istiqə, amper qüvvəsinin istiqamətini göstərir. Sağ tərəfdə nöqtələr olan hala baxsasaz, deməli burada da nöqtə şəklində olan induksiya ovucumuza daxil olmalıdır, sol əlin ovcuna. Dörd barmaq cəryan istiqamətində, 90 dərəcə açılmış baş barmaq sağ tərəfə yönəlir. Eyni ilə aşağıda da onu yoxluyar, bilərsiniz. Maqnit qüvvəsi Magnit induksiyasının modulundan, cərəyan şiddətindən və naqilin uzunluğundan düz mütənasib asılıdır. Deməli, bunun F amper B-dən düz, i-dən və L-dən düz asılıdır. Əgər alfa 0 və ya 180 dərəcədən fərqlidirsə, alfa 0 və ya 180 dərəcə olsa, amper güvəsi bunların heç birindən asılı olmaz buradan e, istifadə bu düsturdan istifadə etməklə, yəni amper qüvvəsini düsturundan istifadə etməklə, e, L uzunluqlu naqil S qədər yenumi dəyişərsə, amper qüvvəsinin gördüyü iş e, A = BIL sinüs alfa vurulsun S düsturu ilə hesablana bilər. Maqnit sahəsində cəryanlı çərçivə yerləşdirdikdə o fırlanmağa başlayır. Deməli, cəryanlı çərçivənin maqnit sahəsində fırlanmasından, dönməsindən elektrik ölçü cihazlarında, xüsusən ampermetr, voltmetr və bucaqdan danışandan istifadə olunur. Beləliklə bu dərsə sonuna çatdıq. Videonu bəyənməyi, paylaşmağı unutmayın.